Salam, hər vaxtınız xeyir olsun kanalımızın dəyərli izləyiciləri. Mən Seymur Rəfiyev hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün MİQ imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün növbəti dəstək suallarının izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Eyni zamanda MİQ və sertifikasiya hazırlaşan ibtidai sinif müəllimləri bizim yeni açılacaq qruplarımızdan, dərs qruplarımızdan yararlana bilərlər. Dərslərimiz zon proqramı üzərində keçirilir. Əlaqə üçün 051-644-31-54 nömrəsinə yazaraq ətraflı məlumat əldə edə bilərsiniz. Keçək indi suallarımızın izahına. İlk sualımız elədir ki, sinifdəki 9 uşağın orta yaşı 8-dir. Sinifə yaşları cəmi 33 olan 6 uşaq gəldi. Sinifdəki bütün uşaqların orta yaşını tapın. İlk öncə sinifdə 9 uşaq var. 9-un orta yaşı 8 isə ümumi yaşlar cəmini tapacağım. 9-u 8-ə vuracağım 72. Deməli, yaşları cəmi neçə oldu? 72. Sonra sinifə deyir, yaşları cəmi 33 olan 6 uşaq gəlir. Burada bizə demir ki, ədədi ortası 33-dür. Bu 6 uşağın yaşları cəmi 33-dür. O zaman 72-nin üzərinə 33-ü gəlirəm. Bu bizə verir 105. Yəni, ümumi uşaqların orta yaşı oldu. Ümumi uşaqların yaşları cəmi oldu 105. Və əvvəl 9 şagird vardı, uşaq vardı. Üzərinə 6 uşaq da gəlir. Olur 15 uşaq. Və 105 15 uşağın yaşları cəmidir. 105-i də bölsək 15-ə ümumi orta yaşı çıxardacağıq, 7 düşəcək. Deməli, sinifin orta yaşı nə qədərmiş? 7 imiş. Cavabımız A variantı. Növbəti sualımız ikinci sualdır. Milliklərə qədər yuvarlaqlaşdırdıqda 45 min alınan və ən böyük ədədi milliyə qədər yuvarlaqlaşdırdıqda 45 min alınan ən kiçik ədədə bölsək, qalıq və natamam qismətin cəmini tapın. Deməli, ən böyük ədədi milliklərə qədər yuvarlaqlaşdırma zamanı 45 min alınan ən böyük ədədi soruşur. Və milliklərə qədər yuvarlaqlaşdırma zamanı 45 min alınan ən kiçik ədədə deyir bölsək. Birincisi, milliklərə qədər yuvarlaqlaşdırma zamanı ən böyük ədədi tapmaq üçün biz həmişə onun üzərinə 499 gəlirdik. 99. Oldu 45.499. Bu, ən böyük ədədimizdir. Ən kiçik ədədimiz isə 45.000-dən həmişə kiçik ədədi tapanda 500 çıxırıq. 500 çıxanda qalır 44.000, deməli 500. 44.500 cavabımız olacaq. 44.500. Və böyük ədədimiz artıq məlumdur. 45.499 bölünsün 44.500-ə. Bir dəfə düşəcək 44.500. Qalıq qalacaq 999. Və bizdən nəyi soruşurdu? Natamam qismətlə qalığın cəmi. Yəni, 999-un üzərinə 1 gələcək, bizə verəcək 1000. Axtardığımız cavab olacaq D variantı. Növbəti sualımız 3-cü sualdır. Deyir ki, 4 müxtəlif 3 rəqəmli ədədin cəmi 723-ə bərabərdir. Bu toplananlardan ən kiçiyini ala biləcək ən böyük qiyməti tapın. Deməli,
4 müxtəlif üst rəqəmli ədəddən söhbət gedir. 1, 2, 3, 4. Və bunların cəmi 723-ə bərabərdir. Mühakimə yolu ilə tapılan məsələ tipidir. 723-ü bölürük 4-ə. Və bizə verir bu 180.75%. Yəni ilk ədədimiz, ortada qalan ədədimiz 180.75%-dir. Tamla işimiz yoxdur. Tamı götürmürük. Bizdən tamla deməmişdi ədədi. Ədədimizi yazırıq bura 180. Və bunun sağında və solunda qonşu ədədləri toplayacağıq. Cavabımız ən kiçiyinin ala biləcəyi ən böyük qiymət tapacağıq. 180-dən işimiz yoxdur. Bir vahid geri gələri 179. Və yaxud bir vahid də üzərinə gələri 181. 179, 180, 181. Və toplasaq, üzərinə də 183 gəlsək, bizə verəcək 723. İndi ədədlərimiz neçədir? 179-dur, 180, 181 və 183-dür. Deyir ki, ən kiçiyi 179-dur. Ən kiçiyini ala biləcək ən böyük qiyməti tapın. Ən kiçiyinin ən böyük qiyməti 179 olacaq. 179. Keçirik növbəti sualımıza. Dördüncü sualımıza. Dördüncü sualda bizdən nə soruşur? Cəmi 114 olan 4 ardıcıl natural ədəddən biri seçilir. Seçilən ədədin cüt olması ehtimalını tapın. Deməli, cəmi 114 olan 4 ardıcıl natural ədəddən biri seçilir. Cəmi birincisi natural ədədlərin ardıcıllığını tapaq. Birincisi x, x plus 1, x plus 2, x plus 3. Və bunların cəmi 114-ə bərabərdir. 4 dənə ədədimiz var. 4x üstə gəl, 3 üstə 2, 5, o da 1, 6. Bərabərdir 114. 4x bərabərdir 108-ə. X də bərabərdir 27-yə. İndi baxaq. Deməli, ilk ədədimiz 27-dir. Ədədlərimizi ardıcılı düzəl. 27, 28, 29 və 30. 4 dənə ədədimiz var. Ümumi sayına qədərdir 4-dür. Bunlardan deyir ki, seçilən ədədin cüt olması ehtimalını tap. 4 ədədimizdən ikisi təkdir, ikisi cütdür. 4-dən 2 hal mümkündür. 4-dən 2 halda, bu da ixtisar gedəcək 2-yə, qalacaq 2-də 1. Yəni, bu ədədlərin cüt olma ehtimalı neçəyə bərabərdir? 2-də 1-ə bərabərdir. Cavabımız C variantı. Növbəti sualımız 5-ci sualdır. Bərabər yanlı üç bucağın bərabər olmayan tərəfi 2A plus 8 cm olub. Digər tərəfi bu tərəfdən 4 cm böyükdür. Üç bucağın perimetrini soruşur bizdən. Bir üç bucaq çəkirəm. Bərabər olmayan tərəfi oturacaqdır. 2A plus 8. Və bizə deyir ki, yan tərəfi, bərabər olmayan tərəfi 2A plus 8 cm olub. Digər tərəfi bundan 4 cm çoxdur. 4 cm çoxdursa, bura olacaq 2A plus 12. Bərabər yanlı varsa, deməli bu tərəfdə 2A plus 12 olacaq. İndi bizdən perimetri soruşursa, tərəflərin cəmi bizə perimetr verəcək. O zaman A-ları toplasaq 6A üzərinə gəl. Deməli 12, 12, 24, o da 8, 32.
6A plus 32 olacaq bunun cavabı. Cavabımız C variantı. Növbəti sualımız 6-cı sualdır. 647.392 mm bərabərdir. Cavab variantlarında həm kilometr verir, həm metr verir, desimetr, santimetr. Biz uyğun cavab variantını tapmalıyıq. Gəlin baxaq görək, hansı variant bizim məsələmizə uyğundur. İlk öncə millimetr, santimetr, desimetr və metr. Hər birini, deməli, buradan millimetrdən santimetrə keçmək üçün ona vururuq, ona vururuq və ona vururuq. Verilən şərtə baxaq, 647.392 millimetr. Birin silirsən, olur santimetr. Birin silirsən, olur desimetr. Birin silirsən, olur metr. Yəni 3 sıfırı silirik, oldu neçə? 647 metr. Sonra təzədən baxırıq. Artıq 647 bizə məlumdur. Qaldı yerdə nə? 392 millimetr. Millimetrdən birini silirəm 39 santimetrdir. 9-u da silsək desimetr qalacaq. Deməli oldu neçə? 3 desimetr. 3 desimetr. 92 millimetr. 92 millimetrdə 2-ni silsək 9 santimetr qalacaq. 9 santimetr. 2 millimetrdə gələcək bura. Deməli cavabımız necə olacaq? 647 metr. 647 metr. 3 desimetr. 9 santimetr. 2 millimetr. Cavabımız B variantı. Növbəti sualımız 7-ci sualdır. Görək nə soruşur bizdən. 7-ci sualda deyir. Kater axma sürəti 10 km bölü saat olan çayda axın əksinə 5 saniyə 100 metr yol qət etdikdən sonra 3 saat çayın axını ilə hərəkət etdi. Katerin çayın axını ilə getdiyi məsafə neçə kilometrdir? Birincisi, katerin 5 saniyə axın əksinə getdiyi yolu verib bizə. Biz 1 saata gedilən yolu tapmalıyıq. Çayın sürəti var 10 km bölü saat. Katerin sürətini tapmaq üçün 5 saniyəyə gedir 100 metr. O zaman 3600 saniyəyə nə qədər gedir? Çünki biz 1 saata gedilən yolu tapmalıyıq. 3600 saniyəyə gedəcək x metr. X də bərabərdir 3600-ü vurarıq 100-ə, bölərik 5-ə. Bu da bizə verəcək 72.000 metr. 72.000 metrdə kilometrə çevirsək, 3 dənə sıfır siləcəyik, qalacaq 72 kilometr. İndi baxaq. Artıq katerin çayın əksinə olan sürətini tapmışıq. 72 kilometr bölü saat. Kilometr bölü saat. Çayın sürəti məlumdur, 10 km bölü saatdır. 72-nin üzərinə 10 gəlsək, bizə verəcək 82 km katerin öz sürəti. Bir də 82-nin üzərinə 10 gəlsəm, olacaq 92 km bölü saat. 92 km bölü saat çayın axını ilə gedilən sürətdir. Yəni katerin üstünə çayı gəliblər olub 92. Bizə deyir ki, 3 saata nə qədər yol gedər? 92-ni bölərik, vurarıq 3-ə. 276 kilometr deməli yol gedəcək. Cavabımız B variantı. Növbəti sualımız 8-ci sualdır. Deyir ki, bir çənə 90 litr su əlavə edilərsə, çəndə A litr su olar. Çəndən 60 litr su boşaldılarsa, çəndə A bölünsün 3 litr su qalar. Çəndə əvvəlcə neçə litr su var idi? Biz çənin tutumunu bilmirik. X qədər su var. Əgər 90 litr su əlavə eləsək buna, o zaman olacaq
A qədər. Yenə çəndə X qədər su var. Bundan 60 litri çıxsaq, qalacaq nə qədər? A bölünsün 3 qədər. A bölünsün 3 qədər. Və buradan biz yaza bilərik ki, A'nın yerinə X plus 90'ı qoya bilərik. Yazıram. X minus 60 bərabərdir. X plus 90 böl 3. Bu hissəni biz... Deməli, buradan x minus 60 bərabər oldu. X plus 90 bölünsün 3-ə. İndi bu hissəni bura vuracaq, bu hissəni bura vuracaq. Yəni, 3x-ə vuranda 3x, minus 3, 3-60-ə vuranda 180 bərabərdir x plus 90-a. 3x-dən x çıxanda 2x qalır. 90-dan 180-i toplayanda 90-dan 180-i toplasaq 270. 270-i də 2-yə bölsək 135. Deməli, əvvəlcə neçə litr su vardı səndə? Əvvəlcə x qədər demişdik və x-imiz də 135 litr oldu. Cavabımız olacaq C variantı. Növbəti sualımız 9-cu sualdır. Aralarındakı məsafə 33 kilometr olan iki avtomobil eyni vaxtda əks istiqamətdə hərəkət etməyə başladılar. Birinin sürəti 25 metr böl saniyə, digərinin sürəti 75 kilometr böl saat olarsa, 3 saat 40 dəqiqə sonra onlar arasındakı məsafəni tapın. Biz ilk öncə necə yazmalıyıq burada? 25 metr böl saniyəni çevirməli kilometrə. 25-i bölərik 5-ə, vurarıq 18-ə. Yəni, metrdən kilometrə keçən zaman və yaxud saniyədən saata keçiriksə, 5-ə bölüb 18-ə vururuq. Bu da bizə verəcək 90 kilometr. Birinin sürəti var. V1 90-dır. V2 də 75-dir. İkisi bir yerdə, yəni 90-la 75-in cəmi bizə verir 165 kilometr. Yəni 1 saata 60 dəqiqə gedib 165 kilometr. Bəs 3 saat 40 dəqiqə nə qədər gedəcək? Əks istiqaməti sürət məsələlərində sürətlər toplanılır. Sürətləri topladıq. 1 saata gedilən yol var. Bizə 3 saat 40 dəqiqə gedilən zaman nə qədər məsafə gedər, onu tapmalıyıq. 3 saat 40 dəqiqəmizdə çevirsək, dəqiqə eləyəcək 220 dəqiqə. 220 dəqiqə. 220 dəqiqədə x kilometr gedər. X də bərabərdir 220-ni vuraram 165-ə, bölərəm 60-a. Bu da bizə verəcək 605 kilometr. Deməli, bu qədər müddətdə 605 kilometr gedir. Aralarındakı məsafəni soruşursa, o zaman 33 kilometrdə bunun üzərinə gəlməliyik. 605-in üstünə də 605-in üstünə də 33-ü gələcəm. 638 kilometr. Cavabımız C variantı. Növbəti sualımız 10-cu sualdır. Əli Raufdan 15 yaş böyükdür. Əli 5 il əvvəl, Rauf 3 il əvvəl doğulsaydı, Əlinin yaşı Raufun yaşından 2 dəfə çox olardı. Əlinin yaşının rəqəmləri cəmini tapın. Deməli, Əli var, bir də Rauf var. Rauf x-dirsə, Əli x plus 15-dir. Çünki Əli Raufdan böyükdür. Əli 5 il əvvəl doğulmaq deyəndə, üzərinə 5 gəlirik. Rauf da 3 il əvvəl doğulsaydı, üzərinə 3 gələcəkdi. İndi baxaq görək, tənliyimizi bərabərləşdirək. X plus 20 bərabərdir X plus 3-ə. Az olan hissəni dəfiyə vuracam. Buranı vuracam 2-yə.
x plus 20 bərabərdir 2x plus 3'ün 6. 2x'dan x'i çıxarıq, x qalar. 20'dan da 6'ını çıxsaq, 14. Və 14 Rafın ya hazırki yaşıdır. Əlinin yaşı isə hazırda x plus 15'dir. 14'ün üstünə 15 gələcəm, verəcək 29. Əlinin yaşının rəqəmləri cəmi 2 üstə gəl 9, bizə verəcək 11. Cavabımız B variantı. Axtardığımız cavab B variantı. Bu tipli videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun. Video izahları müəllim yoldaşlarınızla paylaşmağı unutmayın.